bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Azərbaycan ordusunun qarşısında aciz qalan Ermənistan silahlı qüvvələrinin yaşayış məntəqələrimizi, hətta cəbhə xəttindən uzaqda qalan şəhərlərimizi, raket və artilleriya atəşinə tutması onların insani hisslərdən məhrum olduqlarını göstərir. Sabit Xarici İşlər Naziri Tofiq Zülfüqarov Baku TV-yə açıqlaması zamanı bildirib ki, beynəlxalq ictimai xaricdə olan böyük dövlətlər öz maraqlarına uyğun olaraq təbliğat edirlər. Başa düşməliyik ki, müharibə davam edir. Ermənilərin məqsədi Azərbaycan ərazilərinə göz dikməkdir, deyə Zülfüqarov qeyd edib.